Noyabrın 9-da Moskvada Azərbaycan və Ermənistan arasında iki yeni sənəd imzalanacaq. Qaynar İfo xəbər verir ki, bu barədə Ermənistan mətbuatı diplomatik mənbələrə istinadən xəbər yayıb. İddia olunub ki, son anda force major hal baş verməsə, sənədləri Rusiya Prezidenti Vladimir Putinin vasitəçiliyi və iştirakı ilə Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan imzalayacaqlar. Birinci sənəd Azərbaycan və Ermənistanın dövlət sərhədlərinin delimitasiya və demarkasiyasını əhatə edir. Sənəd Vladimir Putinin də vurğuladığı kimi, Bakı və Ləvan arasında bir-birlərinin sərhədlərini və ərazi bütövlüyünü tanıdıqlarını göstərən SSR-nin Müdafiə Nazirliyinin baş qərargahının 1920-ci il xəritələrinə əsaslanır. İkinci sənəd regionda kommunikasiya əlaqələrinin açılması barədə, xüsusən dəhliz yolunun eləcə də Azərbaycan və Naxçıvan arasında yolun açılmasına əhatə edəcək. Sənəd bir müddət öncə Azərbaycan, Rusiya və Ermənistan başnazir müavinlərinin görüşü zamanı əldə olunan razılıqlar əsasında hazırlanıb.